hissedirəm ki tez öləcəm, tez dünyamı dəyişəcəm. 37-də ölüb? Yox, yox, mən elə hissedirəm. Elə şeyləri ağla belə gətirmə, evrənə elə sinyallər də göndərmə, xahiş edirəm. Yox, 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 bir də çox pozitiv insanam, çox... O kadar zahmet çekmişsin ki Allah eləməsin. O dediyi hamımız düşünürük. Düşünmə. Sizdən bir xahişim var ki, mənə bir şey olsa yaddan çıxartmayın. Sənə heç nə olmayacaq. Sənə heç nə olmayacaq. Pozitiv, gözəl, hər şey yaxşı olacaq. Sənə nə ola bilər ki, ayağın? Canı yansın, bu DJ-nin canı yansın. Kövrə yaxşı ki varsınız. Kövrə yanlar yaşadım bugün sənin gözlərin. Mən ağladım amma. Çəkməyin, yaxşı ki varsınız. Allah sizləri mənə çox görməsin. Mən çox xoşbəxt insanam ki, bugün burada hamınız məni təmənnası istəyən insanlarsınız. Və bilirəm ki, mənim də problemim olsa, nə problemim olsa, soruşmadan, heç bir şey yəni demədən ki, nə olur, yanımda olan insanlarsınız, yaxşı ki varsınız. Yaxşı ki varsan, həmişə də var ol. Bir daha ağlama. Bir daha ağlama. Bu yaşında ağlama. Daha biraz da, biraz arada olur. Sabina, sen danışırsan.